Bir nişanlı varmış ha. 16 yaşını tamamladı. Cəlləbad rayonu Göytəpə şəhər sakini 101 yaşlı Kövkəd Əbilhəsənovanın həyatı uzunömürlülük baxımından nə qədər maraqlıdırsa, keçdiyi həyat yolu müasir qadınlarımıza örnəkdir. 8 övlad böyüdən Kövkəd nənənin 25-dən çox nəvəsi, 15 nəticəsi var. Uzunömürlü qadın onun 8 mart bayramını təbrik eləyənlərə, bir vaxtlar həyat yoldaşından aldığı hədiyələrdən danışmağı, o xatirələri yenidən yaşamağı çox sevir. Bu xatirələr özündə həm də bir sadə qadının taleyini göz önünə gətirir. Kənd qızı olan Kövkəd Əbiləsənova yaşıdlarının çoxu kimi adətə uyğun valideyn seçimi ilə ailə həyatı qurmayıb. Gələcək həyat yoldaşını ilk baxışdan bir-birlərini görərək seviblər. Birinci dəfə bizim qapıya gəldi. Ondan sonrası nə tər oldusa bəgəndi. Mən də bəgənirdim. Göçən oğlan idi, yaxşı oğlan idi. 3 il nişanlı qaldıqdan sonra ailə həyatı qurublar. Az sonra isə 2-ci Dünya müharibəsi onları müvəqqəti olaraq bir-birindən ayrı salır. Müharibədən qayıdan həyat yoldaşı kolxozda işləyir. 49 yaşında həyat yoldaşının qəfil ölümü onları bir daha ayrı salır. Sevmişəm, istəmişəm. Elçi gəliblər, alıblar, gəlin gətiriblər. Haraylı bayrağlı evinə. O mənim yoldaşımdır. O məndə onur. Neçə ildir ona ömür tutdum. Heç bir savadı olmayan qadın həm də evin kişisi olur. Övladları deyir ki, anamız bizi yığıb hər hansı məsələni hamımızla məsləhətləşib addım atardı. Bir yandan təsərrüfat işləri ilə məşğul olar, digər yandan Bakıya bostan məhsulları aparır, kolxozda işləyir, həm də uşaqlarının təhsilini diqqətdə saxlayır. 8 yaşım olandan ananı dərk eləmişik də, bilmişik ki, ana nədir, ata nədir. Biz o vaxtdan ata nədir bilməmişik. Yəni həmişə bunu həm ata, həm ana bilmişik. Anam çox zəhmətkir. Gecələr əlləşib, gündüz əlləşib. Əlləri qabarır, ayaqları qabarır. Nənə deyir ki, həyat yoldaşı onu heç vaxt incitməyib. O da evin həm xanımı, həm də qulluqçusu olub. Kişi 8 mərddə yaxşı 5 düymə sırğa almışdı. Yaxşı nargilə almışdı, yaxşı üzük almışdı, hamısı varım idi. Salırdım bu qulağıma, o qulağıma yerlənirdim, kişinin yanında gəzirdim. Yazıb oxumağı bilməyən nənənin nəvələri müxtəlif universitetləri bitirib. Hər birinin adını da, sahib olduqları peşələri də bilir. Ən çox da qız nəvələrinin oxuması ilə gurur duyur. Bu da sonuncu nəvəsi, hələ orta məktəbdə oxuyur. Bu da nənənin qədim sandıqlı istirahət otağı. Çarpayısının, başının üzərində isə həyat yoldaşı ilə birgə fotosu.